Gəlirsiniz 5 tanesi 100 manat, 10 tanesi 100 manat. Möhtəşəm endirimlerimiz devam edir. Günümüzdə sosial şəbəkələrdə 5-i 10 manat, 10-u 100 manata olan xalçalar əslində bu kiçik ölçülü xalçalardır. Sintetik və kimyəvi tərkibli xalçalardır. Çox müştərilərimiz gəlir dükana, yaxınlaşır, 5-i 10 manat, 10-u 100 manat olan xalçaları soruşur. Təqdim eləyəndə bizdən yəni küsüb incimiş kimi olurlar. Sosial şəbəkələrdə qiyməti 5 manatdan başlayan xalçalar reklam olunur. Lakin bu xalçaların hansı materialdan hazırlandığı və keyfiyyəti barədə məlumat verilmir. Bu kiçik ölçülü və ucuz qiyməti olan xalçalar Türkiyə və Özbəkistan istehsalıdır. Normal keyfiyyətli xalçalar başlayır 80-90-100 manatdan üzü yuxarı. Elanlarda qoyulan xalçalar əsasən həqiqəti əks etdirmir. Müştəri cəlb etmək əsaslı olurlar. Biz də məsələn, belə deyək də, xalçaların minimum ikinci ölçüsünün satış qiyməti, yəni 50 manatdan başlayır. Belə deyə bilər ki, 8-9 manatlıq xalçanın heç gömrük rüsumu, yəni bir xalçanın heç gömrük rüsumu 8-9 manat olmur. Sintetik xalçanı ipəkdən, yundan ya da pambıqdan necə fərqləndirmək olar? İlk fərqləndirmək üsullarından biri onun materialıdır. Hansı ki, gəzən zaman ipək xalçada yumuşaqlıq hiss olunur, lakin sintetik tərkibli xalçalarda bu hiss olunmur. İkinci fərqləndiriləsi detal isə bu bir çox sintetik xalçalara aiddir ki, eyni zamanda doğrudur, ipək xalçalarda da saçaq olmayan modellər olur, hansı ki premium modellərdə. Sintetik xalçalarda saçaq olmur əsasən. Sintetik xalçaların istifadəsi orqanizmə mənfi təsir göstərir. Həm allergik reaksiyaların gedişatını ağırlaşdırır, eyni zamanda aşağı ətraf venalarının genişlənməsinə səbəb olur, xroniki yorğunluq törədir və ayaqda dəri xəstəliklərinin fəallaşmasına və sağalmasının uzanmasına səbəb olur. Bir sözlə, sağlamlığımızı düşünürüksə, əlimiz cibimizdə olmalıdır. Necə deyərlər, ucuz ətin şorbası olmur.